Sabirabad rayonunun Şıxsalahlı kəndində yerləşən kənd qəbirsanlığında demək olar ki, sıxlıq yaranıb. Sakinlərin sözlərinə görə bir neçə ildən sonra kənd qəbirsanlığında dünyasını dəyişənləri dəfn etmək mümkün olmayacaq. Ətrafı sıradakı sürətdən izləyək. 35-30 yerimiz qalıb. Bizim tələbimiz İcra hakimiyyətində olmuş, başçında da olmuş, tələbimiz olub ki, bizə qəbrəsanlıq üçün yer ayırsın. Mövcud vəziyyətdən agah olan rayon rəsmiləri kənd bələdiyyəsinə və inzibati ərazi nümayəndəliyinə qəbrəsanlıq üçün yeni ərazinin ayrılmasını tapşırıb. Lakin o vaxtdan bəri torpaq məsələsinə, bu qəbrəsanlıq məsələsinə qədər nə gələn var, nə gedən var, nə maraqlanan var, heç kəs maraqlanmır. Hal-hazırda durduğumuz ərazi köhnə qəbrəsanlıq sayılan ərazi. Bu ərazi təxmini demək olar ki, 20 sot, 30 sot torpaq sahəsi qalıb. Qaydalara əsasən qəbristanlıqlar üçün torpaq sahələri yaşayış məntəqələrinin ətrafındakı ərazilərdə, şəhər, qəsəbə və kənd yaşayış məntəqələrində ayrılır. Sahə buradır. 3 hektar ərazi qəbristanlığın ərazisidir. Bunu bələdiyyə sədri bölüb öz bələdiyyə işçilərinin arasında qəbristanlığı. Hərəsinə 50 sot, 30 sot, 40 sot bölüblər. Öz aralarını bələdiyyə işçilə əkir. Yaranmış problemlə bağlı Şıxsalahlı kənd inzibati ərazi nümayəndəsi Seyid Abbas Babayevlə əlaqə saxladıq. Seyid Abbas Babayev şifahi olaraq bildirdi ki, torpaq islahatları aparılan zaman yeni kənd qəbristanlığı üçün 3 hektar sahənin ayrıldığını və gələcəkdə nə vaxtsa köhnə qəbristanlıq dolarsa, həmin ərazi də dəfn üçün istifadəyə veriləcək. Lakin hazırda həmin ərazi pay torpaq sahəsi olmayanlara əkin üçün verilib. Kənd inzibati ərazi nümayəndəsi onu da bildirdi ki, qəbristanlıq haqqında olan nizamnamaya əsasən ayrılan bu ərazi evləri yaxın olduğundan yeni qəbristanlıq üçün də uyğun seçilməyib. Yaqub Mehdioğlu, Vüqar Qaliboğlu, Space Xəbər, Sabirabad. Paytaxtda məktəblilər